Ermənistan Təhlükəsizlik Şurasının katibi Armen Qriqoryan keçmiş prezident Serj Sarkisyanın yerli telekanallara verdiği son müsahibəsində səsləndirdiği yalanı ifşa edib. Sarkisyan bildirib ki, 2016-cı il aprel döyüşlərində güya Azərbaycan Ermənistanın güclü əks hücumu nəticəsində geri çəkilib və müharibəni dayandırmaq üçün Rusiyaya müraciət edib. Qriqoryan isə bəyan edib ki, döyüş əməliyyatlarının dayandırılmasına Sarkisyanın işğal olunmuş əraziləri Azərbaycana qaytaracağına dair söz verməsi səbəb olub. 2016-cı ilin yayında vədlərin yerinə yetirilməsinə dair müəyyən bir cədvəl nəzərdə tutulmuşdu. Ancaq Sarkisyan iyulun 17-sində İrəvanda silahlı bir qrup tərəfindən polisin patrol və gözətçi xidmət alayının ələ keçirilməsi və onun ardınca baş verən proseslərdən istifadə edərək vədlərin icrasını 2017-ci ilin aprelinə təxirə sala bildi. Ermənistan üçün belə bir yük yaradan bu şəxs postu tərk edir və sonra gəlib mən imzalamağa hazır idim, bəzi addımlar atmağa hazır idim deyə açıqlamalar verir. Onun verdiği vədlərə görə biz ciddi problemlərlə qarşılaşdıq, deyə Qriqoryan qeyd edib. Sarkisyan həmçinin deyib ki, erməni tərəfinin İskəndər raketlərindən istifadə etmədiyi barədə bəyanatlarla razı deyil. Məndə dəqiq informasiya var ki, müharibənin son mərhələsində konkret Şuşa istiqamətində İskəndərdən istifadə olunub. Hərbçi ekspertlər hesab edir ki, Sarkisyan bununla həm də Ermənistanın Gəncə, Tərtər, Bərdə və digər münaqişə olmayan ərazilərinə raket hücumlarını etiraf edib.